İmperator olduqdan dərhal sonra Adrian Romadan təxminən 30 kilometr şərqdə yerləşən qəbbədə imperiya sarayı üçün planlar hazırladı. Sarayın miqyası həyratəmiz dərəcədə böyükdür. Bu gün əhatə olan ərazilər təxminən 365 min kvadrat metr ərazini əhatə edir. Lakin əvvəllər yəqin ki, bundan 3 dəfə böyük idi. Biz Tivolidəki Adrianov villasının ən gözəl yerlərindən birində otururuq. Lakin villa sözü həqiqətən Tivolində olduğu barədə düzgün təəssürat yaratmır. Çünki bura bütün imperiya üçün yay aylarında əsas idarəetmə mərkəzi idi. Bu minlərlə insan yerləşdirmək üçün nəzərdə tutulmuş nəhəng bir kompleksdir. Yalnız imperator və onun sarayı üçün deyil, həm də bütün məmurlar, idarəçilər, ordu və əlbəttə ki, nökərlər və qollar üçün bir kompleks idi. Bura bizə Adrianın özünü imperator kimi necə göründüyünü də anlamağa imkan verir. O, Roma'da bir ölk mərkəz inşa etdirdi. Əslında o Roma da çox az vaxt olurdu. Imperiyan sərhədlərini gezər, İngiltərənin şimalında divarın tikintisini nəzarət edir, Suriyada, Afrikada, Dunayda və Nildə olurdu. Tranaydan fərqli olaraq, Adrian sərhədləri genişləndirmək əvəzinə möhkəmləndirməyə üstünlük verirdi. Bunun bir yolu da Tivonidə Buburg inzibati paytaxtı inşa etdirmək idi. O, Tivonidəki saraya imperiyanın elementlərini gətirməklə təkcə alternativ hökumət deyil, həm də miniatür imperiya yaratdı. Bu havuz qazılan zaman orada Tiberdan və Nil'dən gələn heykənlərlə birlikdə Yunan tanrıları və tanrıçalara tapılmışdı. Misirdən Yunanıstana, bütün Şərqi Aralıq dənizinin ünsürləri bu ərazidə bir araya gətirildi. Vinla Adriana inşası həm hökmdar, həm də imperiyanın təbliğatçısı Adrian'ın bök oğurlarından biridir.